bizim ölkədə bağlanmalı olan, kapatmalı olan, əgər yeganə partiya axtarırıqsa, o da Yeni Azərbaycan Partiyasıdır. Çünki bu partiya təpədən dırnağa qədər cinayətkarlıq, korrupsiya, rüşvətxorluq, ölkə əmlakının mənimsənilməsi, dağıdılması, büdcənin dağıdılması ilə məşğuldur. Bu partiyada təmsil olunan bir nəfər də yoxdur ki, ölkə qanunlarına riayət eləsin, əməl etsin. Azərbaycan Xalq Parlamentinin, Azərbaycan Xalq Cəbhəsi Partiyasına qarşı sonuncu hücumlar da məhz Yeni Azərbaycan Partiyasının hakimiyyəti ələ keçirilmiş Yeni Azərbaycan Partiyasının fəaliyyəti, qanunsuz fəaliyyəti ilə bağlıdır. Atılan bütün addımlar, bilirsiniz yəqin, Əli Kərimliyə qarşı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178-ci maddəsi ilə irəli sürülən ittiham güya konstitusiyon dövlət quruluşunu ələ keçirməklə bağlıdır, zorla ələ keçirməklə bağlıdır. Bu ölkənin bütün hakimiyyətini Yeni Azərbaycan Partiyası ələ keçiribdir, zorakılıqla ələ keçiribdir və hakimiyyəti 30 ildən artıqdır ki, əlində saxlayır. Onların bütün əməlləri, mən bir hüquqşünas kimi deyirəm, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin həmən maddəsi ilə əhatə olunur. Hamımız çox da yaxşı bilirik ki, bu və ya başqa şəxslərə, hətta deyərdim ki, Ramiz Mehdiyevə qarşı irəli sürülən ittihamın özü də sırf yalandır, uydurmadır, məntiqdən uzaqdır, hüquqdan uzaqdır. Yəni, Əli Hüseynlinin bugünkü sosial şəbəkələrdə yayılmış fikrinə mənim əks fikrim bundan ibarətdir. Namizəd bəy, eyni zamanda Əli Kərimliyə, yəni Ramiz Mehdiyevin işi ilə bağlı cinayət işi açılıbdır və eyni zamanda biz fikir versək, yəni adətən 4 aylıq həbs qəti imkan tədbiri kəsilir. Burada isə biz sanki bu saxlanma müddətinin Ramiz Mehdiyevin saxlanma müddəti ilə uzlaşdırıldığını görməkdəyik. Yəni, deməli, 2 ay 15 gün həbs qəti imkan tədbiri seçilib və biz bilirik ki, 1 ay 15 gün 1 ay 15 gündür ki, Ramiz Mehdiyevin həbs qəti imkan tədbiri seçilib. Buna sizin münasibətiniz? Yəni, burada... Doğrusu, mən əvvəlki suala da cavab verərkən bildirdim ki, hal-hazırda Azərbaycanda həm hakimiyyətin, həm də istintaq orqanlarının atdığı addımlarda zərrə qədər də olsun hüquq aliliyi və yaxud da ki, məntiqin aliliyi yoxdur. Yəni, nə istəyirlər, o addım atırlar. Mən düşünmürəm ki, Respublika Prokurorluğunda və yaxud da ki, Milli Təhlükəsizlik Xidmətində çalışan hüquqşünaslar bu məsələləri qavramırlar, anlamırlar. Xeyr, yox. Artıq bütün bunları öz əhmiyyətini itiribdir. Tutaq ki, kiminsə barəsində 3 ay, kiminsə barəsində 2 ay 15 gün, kiminsə barəsində 4 aylıq həbs qəti imkan tədbirləri seçirlər. Bunun heç bir izahı da yoxdur. Düşünürəm ki, ola bilsin Ramiz Mehdiyev barəsində seçilmiş cinayət işinin qaldırılması və onun barəsində seçilmiş ev dustaqlığı qəti imkan tədbiri ilə uyğunlaşdırıblar güya ki, öz fikirlərində. İstənilən vaxtı bu müddəti onlar uzada bilərlər, istənilən vaxtı həbsdə olan şəxsləri açıb buraxada bilərlər. Yəni, bu ölkədə qanun, qayda... İttihamları artırada bilərlər. Ümumiyyətlə yoxdur, məhkəmə ümumiyyətlə yoxdur. İstənilən şəxsi tut apar bugün Azərbaycanın Bakı şəhərinin istənilən məhkəməsinə sifariş elə ki, buna 7-8 dənə maddə ver, cinayət məcəlləsini verəcəklər. Həbs edəcək 4 ay həbs qəti imkan tədbiri seçəcəklər. 2 ay 15 gün buyur, pajausta, buyur, verərlər. Yəni ki, burada hər hansı bir hüququ və yaxud da məntiqi izah axtarmağa dəyməz. Namizəd bəy, Gültəkin Hacıbəylinin Azərbaycana təhvil verilməsi, Azərbaycan-Türkiyə arasında ekstradisiya aktına uyğun olaraq, mən belə başa düşürəm ki, bu akt həm də eyni zamanda
təhvil vermənin insan haqlarına nə dərəcədə uyğun gəldiyini, onunla qeyri-insani rəftar olunmayacağını nəzərə alaraq baş verməkdədir. Və bu həmçinin Türkiyə-Azərbaycan təhvil vermə qaydalarına da təsbit olunub. Bu baxımdan siz nələr müşahidə edirsiniz? Dediyim kimi, son günlərdə sosial şəbəkələrdə, yəni bu məlumatlar da yayılıbdır. Hətta həmçində Gültəkin Hacıbəylinin özü də öz Facebook səhifəsində çıxış edərək ona qarşı Türkiyənin Cümhuriyyətinin hüquq mühafizə orqanları tərəfindən qanunsuz əməllərin tətbiq olunduğunu söyləyibdir və məlum olubdur ki, onu orada saxlayıblar və bu günlərdə yəqin ki, Azərbaycana ekstradisiya edəcəklər, ola bilsin deportasiya edəcəklər, yəni bunun fərqi var. Düşünürəm ki, Azərbaycan hökuməti hələlik Gültəkin Hacıbəyli ilə bağlı Türkiyə hökumətinə heç bir cinayət tərkibli sənədlər təqdim etməyibdir. Sadəcə olaraq tapşırılıbdır ki, dövlət səviyyəsində, yəni yuxarı hakimiyyət səviyyəsində yəqin ki, tapşırıblar ki, onu oradan deportasiya eləsinlər və Azərbaycana gətirsinlər. Ancaq ola bilər ki, burada onun dindirilməsi ilə kifayətlənilsin. Yəni, doğrusu hakimiyyətin atacağı addımlar əvvəldən hər hansı bir məntiqə sığmadığına görə onunla nə cür rəftar edəcəklərini deyə bilmərəm. Ancaq hər halda tətbiq olunan bu məsələlər, çünki Gültəkin Hacıbəylinin özünün də dediyi kimi, onun Türkiyədə daha 2 ay yaşamaq hüququ vardı. Hələ sonuncu dekabra qədər də uzadılıbdır. Yəni, onun deportasiya olunması üçün heç bir əsaslar mövcud deyildi. Lakin dövlət səviyyəsində yəqin Türkiyədən xahiş ediblər ki, bu xanımı orada demək, güya yaşayış, qanunsuz yaşayış, miqrasiya qaydalarının pozulmasını əsas götürüb, onu saxlayıblar və Azərbaycana deportasiya edirlər. Belə halda, əgər sənin dövlətində miqrasiya qaydalarını pozmuşamsa, sən imkan ver, mən istənilən başqa ölkədə gedə bilərəm. Avropanın istənilən ölkəsində də getməsinə imkan yaradılmalıdır. Nəyə görə onun məcburi qaydada Azərbaycana deportasiya eləməlidirlər? Bu da sual altında olan məsələdir. Hesab edirəm ki, yəni, hal-hazırda Azərbaycanda müxalifət qüvvələrə qarşı güclü repressiyalar həyata keçirilir və Gültəkin Hacıbəyliyə qarşı atılan addımlar da o repressiyaların bir hissəsidir. Namizəd bəy, bu addımların məqsədi nədir? Yəni, sizcə bu repressiyaların ümumiyyətlə məqsədi, yəni hazırki mərhələdə hansı məqsədi gütmüş ola bilər? Deməli, mən qeyd etdiyim kimi, Azərbaycanda hüquq mühafizə orqanlarının atdığı addımlar, yəni hakimiyyətin tələbi ilə bağlıdır, hakimiyyətin sifarişi ilədir. Doğrusu, hakimiyyətdə baş verənlər olduqca maraqlı, belə məntiqə sığmayan hadisələr baş verir. Özü də bilirsiniz ki, məsələn, Ramiz Mehdiyevə qarşı hakimiyyət tərəfindən tətbiq olunan bu alçaldıcı, onun şərəfini, ləyaqətini alçaldan hərəkətlər, güya o da konstitusiyon dövlət quruluşunu ələ keçirməkdə ittiham edilir. Yəni, bunların hamısı gülməlidir. Hakimiyyət daxili çəkişmələrdir. Mən başa düşə bilmirəm. Çünki Azərbaycanda 20 ildir ki, hakimiyyətdə baş verən hadisələrin məntiqi səbəbini biz tapa bilmirik. Yoxdur. Nə istəyirlər, onu edirlər. Elə bir ki, ölkə bir özlərinin şirkəti kimi davranırlar. Ölkədə qanunlar ümumiyyətlə işləmir, məhkəmələr işləmir, hakimiyyətin digər qanatları işləmir. Bir idarəçilik qanadı hakimiyyətin işləyir ki, o da nə istəyir, onu eləyir. Digər həm məhkəmə, həm qanunvericilik hakimiyyəti, həm məhkəmə hakimiyyəti tabidir ona və doğrudan da atılan addımların hüquqa, qanunla uzlaşması qətiyyən təmin edilmir. Nə istəyirlər, onu eləyirlər. Ən maraqlısı, tutaq ki, Ramiz Mehdiyevlə baş verən hadisələrdir. Ramiz Mehdiyevə dünənə kimi ölkənin bütün orden və medalları məhz təqdim olunubdur. O, ölkənin idarəçiliyində mühüm bir post tutubdur. Ölkənin idarəçiliyinə insanlar arasında, cəmiyyət arasında da belə yaranmışdır ki, əslində Ramiz Mehdiyev idarə etdi. Belə çıxır ki, son
25-30 ildə dövlətimizin əleyhinə işləyən bir şəxs hakimiyyəti idarə edibdir. Yəni bu Bəli. gülüncdür. Vacib məqamdır. Bəli. Bilmirəm ki, indi bunların biz bu hadisələrin sonuna gedək görək nə baş verəcəkdir. Ramiz Mehdiyevin əslində həbs olunmaması da belə bu atılan addımların qeyri-ciddi olduğunu təsdiq edən amildir. Yaxşı, bu şəxsə qarşı belə bir ağır ittiham irəli sürürsənsə, necə ola bilər ki, onun barəsində vətənə xəyanət, hakimiyyəti devirmək, konstitusiyon quruluşu çevirmək, Rusiyanın kəşfiyyat orqanları ilə, hakimiyyət orqanları ilə əlbir olmaq, indi də bugün Əli-Kərimlinin də həmən hadisələrlə uzlaşdırırlar, əlaqələndirirlər. Bütün bu cinayətlərin mövcud olduğu bir şəraitdə necə ola bilər ki, şəxs barəsində həbs qəti imkan tədbiri seçilməsin? Bu da bir, nə deyim, qanunsuzluqdur. Deməli, mən ciddi yanaşmıram ona qarşı irəli sürülən ittihamlara da. Siz də onu bilirsiniz ki, bugünkü gün hələ hakimiyyətdə rəsmi dövlət orqanları tərəfindən, prokurorluq, Milli Təhlükəsizlik Xidmət tərəfindən Ramiz Mehdiyev ilə bağlı hər hansı bir rəsmi açıqlama edilməyibdir. Bu da onu göstərir ki, yəni bunlar qeyri-ciddi addımlar atırlar. Bunların, yəni cəmiyyətə qarşı hörmət, hakimiyyətdən cəmiyyətə qarşı bir hörmətsizlik var. Yəni mən nə istəyirəm, onu edərəm. Məqsədlə nə ola bilər? Yəni deyirəm, çox başa düşünmürəm. Ola bilsin ki, cəmiyyətin gözünü qorxutmağa çalışırlar ki, cəmiyyətə qarşı, bu dəqiqə Azərbaycan cəmiyyəti yoxsulluq, işsizlik içərisində yaşayır. Bir neçə gün bundan qabaq Rusiyanın informasiya vasitələri postsovet dövründəki respublikalarda yaşayış səviyyəsini açıqladılar və məlum oldu ki, Azərbaycanda yaşayış səviyyəsi, yəni əmək haqqı, pensiyalar, uşaq pullarına görə Ermənistandan az qalır 400 manat fərqindən aşağı olsun. Təsəvvür edirsiniz, qalib Azərbaycan ölkəsi, bütün sərvətlər Azərbaycanda, Ermənistan yaşayış səviyyəsi, insanların yaşayış səviyyəsi Azərbaycandan 400 manat fərqlidir. Bu fərq get-gedə artır. Yəni bu fərqi hakimiyyət görür və ölkənin yoxsullaşması durmadan artır, insanların həyat səviyyəsi durmadan aşağı düşür və buna qarşı da yəni cəmiyyətdə hər hansı bir etirazın qalxa biləcəyindən ehtiyat edərək bu repressiv tədbirləri həyata keçirir hakimiyyət. Bu hara gedirlər, başa düşməyim. Yəni bir ağıllı adam yoxdur ki, bu vəziyyətdən çıxış yolunu bunlarla araşdırsın. Bu qədər.